Bugün İsrail'den üzücü bir haber aldık. Bakı Multikulturalizm Mərkəzinin İsrail'deki nümayəndəliyinin rəhbəri, İsrail'de Azərbaycan evinin icraçı direktoru, beynəlxalq münasibətlər sahəsində ekspert Arye Qut uzun sürən ağır xəstəlikdən sonra xəstəxanada vəfat edib. Arye Azərbaycanın haqq işinin İsrail'de, ümumiyyətlə isə Yaxın Şərq bölgəsində yetərincə təbliğində böyük xidmətlər göstərirdi. O, həmçinin İsrail'də Azərbaycan diasporunun fəal nümayəndələrindən biri, İsrail-Azərbaycan Beynəlxalq Asosiasiyasının idarə heyətinin üzvü, eləcə də bu ölkədə Justice for Xocalı Beynəlxalq Kampaniyasının rəsmi əlaqələndiricisi idi. Əziz xatirəsi daim qəlbimizdə yaşayacaq. Deyirlər, hər insanın həyatda mütləq bir missiyası olur. Yalnız bu missiyanın öhdəsindən gələnlər xoşbəxt insanlar sayılır. Arye'də az yaşasa da Tanrının qarşısına qoymuş olduğu çətin missiyanın öhdəsindən gəlməyi bacaran xoşbəxt insanlardan idi. Çünki az yaşasa da vətəni Azərbaycan üçün uzun bir ömrə sığacaq xeyli işlər görə bilmişdi. Azərbaycanla bağlı, Azərbaycanın maraqlarını o müxtəlif ölkələrdə, böyük konferanslarda bizim mövqeyimizi təqdim edirdi. Eyni zamanda İsrail'in aparıcı kütlə informasiya vasitələrində və bildiyimə görə Jerusalem Post qazetində və onun informasiya baxımından, yəni elektron versiyasında da onun yazıları gedirdi. Və İsrail'in aparıcı mediasını həm Amerikada Ağ Evdə, həm də Avropanın aparıcı ölkələrində də izləyirlər və müəyyən o analitik yazılar mütləq orada çatır. Özəl cəhətlərdən biri o idi ki, o daim Azərbaycan haqqında düşünürdü. Təbliğat baxımından, dəstək baxımından, Azərbaycanın haqq səsinin dünyada çatdırılması baxımından o, bildiyiniz kimi, çox unikal bir bacarığı var idi. Onun çox yazı qabiliyyəti var idi ki, o yaxşı bir məqalələr yazırdı, araşdırma məqalələr yazırdı və onun məqalələri Birləşmiş Ştatlardan tutmuş İsrailə qədər, Fransaya qədər ən müxtəlif ölkələrdə, nüfuzlu jurnallarda, qəzetlərdə, mətbu orqanlarda çap olunmuşdu. O, Bakıda anadan olmuşdu. Doğulduğu cəmiyyətin nə qədər tolerant və xeyirxah olduğunu öz gözləri ilə gördüyündən Azərbaycanla bağlı çıxışları çox kəsərli, arqumentləri güclü idi. Əsil Bakılı yəhudilərə xas yüksək intellekti, iti zəkası ilə istənilən oponenti sustura bilirdi. Ona görə də çıxış etdiyi tədbirlərdə, siyasi debatlarda Azərbaycanın haqq işini, əsl həqiqətlərini qısa və aydın diplomatik tərzdə kütləyə çatdıra bilirdi. Bugün Azərbaycanda 30 minlik yəhudi icması yaşayır. Son 4 ildə 2 yeni sinagog Cənubi Qafqazda ən böyük təhsil mərkəzi inşa edilib. Yəhudi icmasına misli görünməmiş qardaşlıq münasibəti var. Belə münasibəti Ermənistanda görə bilməzsiniz və bu da faktdır. Onu hərdən zarafatla Azərbaycanın İsraildəki qeyri-rəsmi səfiri də adlandırırdılar. O, İsrail-Türkiyə və İsrail-Azərbaycan münasibətləri sahəsində aparıcı mütəxəssislərdən biri kimi də tanınırdı. Eyni zamanda İsrailin dövlət radiosunda və televiziya kanallarında daim təcrübəli siyasi şərhçi kimi də çıxış edirdi. 1992-ci ildə erməni silahlı dəstələri tərəfindən Azərbaycanın Xocalı şəhərində törədilmiş soyqırımın əsl dəhşətlərinin ağır acısını qəlbində yaşayan Arye bu faciəni dünya yəhudilərinə çatdırmaq üçün Ağrı adlı bədii sənətli roman da yazmışdı. Azərbaycanın bu yəhudi balası son illər ağır xəstəliklə mübarizə aparmasına baxmayaraq həmişə dar günümüzdə yanımızda olurdu. 44 günlük vətən müharibəsində bir ayağı burada olan Arye, azad olunmuş torpaqlarımızdakı erməni vandalizmini dünyaya çatdırmaq üçün İsraildən bir qrup jurnalist də gətirmişdi. Mübariz insan idi, ona görə o illər ərzində bu xəstəliklə də mübarizə apara bilirdi. O deyirdi ki, mən çalışacağım, qalib gəlim. Həkim deyirdi ki, bu diaqnozdan insanlar, hətta burada olan təbabətlə çox çətin onların ömrü uzanır, amma sən görünür, daxilən o qədər yaşamaq istəyirsən, o qədər həyat vurğunusan ki, neçə ildir. Hətta müsbət dinamika da var idi, dəyişikliklər də var idi. Mən xəbərə işitəndə inanmadım. Onun ölümü bizim üçün həmişə yeri görünəcək çox böyük bir itkidir. Amma qəlbi daim doğma Bakısı ilə döyünən bu Azərbaycan sevdalısının işıqlı xatirəsi, onu tanıyanların, həmkarlarının, hər birimizin yaddaşında daim yaşayacaq. Çünki qədim türk inanclarına görə, qud sözü Tanrıdan qaynaqlanan müqəddəs enerji, sönməyən həyat deməkdir. Vüqar Bektaş, Aygün Rəsəzadə, ATV Xəbər.